Nəhayət, kim biznes vurhavurunu bir kənara qoyub, əsil sənət nümayiş etdirdi. Vurhavurdan uzaq, qalmaqalın göbəyindən aralı dayanan Ramal İsrafilov xalq artisti İlhamə Quliyevanın xatirəsini daha da yadda qalan etmək istəyib. Necə? Belə ki, o İlhamə xanımla olan duetinə elə xalq artistinin evindəcə klip çəkdirib. Ramal, bəs bu duet necə yarandı? Elə xalq artistlərimiz var ki, özüm düşünürdüm ki, bax, bu xalq artistimizdən bunu hazırlayayım, bunu eləyim. İlhamə xanım üçün də mahnı yazmışdım sağlığında. Sözlərini də Ülvi Alovlu yazdı, təqdim etdi, sevə-sevə qəbul elədi, çox bəyəndi. Mən səni çox istəyirəm, sən yaradıcılığını bəyənirəm və bu mahnı səndən oxuyacaq. Göylərə biz uçaq, səninlə qovuşaq, tək amalımsan. Aranjman etdirdik, texniki səbəblər ortaya çıxdı, studiyalar dəyişildi, bu buradan ora köçdü, oradan bura köçdü, müəyyən səbəblərə görə qaldı. Və qismət xanımı itirdi, dəyərli sənətkarımızı. Amma yenə də hazırladıq və təqdim etdik. Qulumlar bizə yar, ulduzlar alışar, arzu kamımsa. 4-5 ay öncə xanımın ad günündən bağlı Ülvi Alovlu söz yazar, Nail Naiboğlu rejissor, klipi çəkən. Həmən mənə zəng vurdular ki, gəl bu işi saxlamayaq. Sağ olsun oğlu öz evlərində bizə şərait yaratdı, İlhamə xanımın evində klipi çəkdi. Ramal dueti oxumamışdan öncə İlhamə Quliyeva ilə olan sənət xatirələrini yada saldı. Xalq artistinin ona olan dəstəyindən ürək dolusu danışdı. Səhnə arxasında gördünəsində rahatam, özü kimi oxuyur. Təbii, bir həftə öncə qulaq asmışdım mahnını, demosuna, öyrənmişdim. Amma yenə səs yazmada görürdüm ki, bu xırdalıq o deyil. Bunu bəs mən necə deyim? Qalırdım, dedim ki, nə İlhamə xanım, bəlkə dedi ki, nəsin narahatsan, ey, cavan oğlan, dur, gəl oradan bura sən. Gəl yanımda otur, necə yazmışsan, elə də oxutdur mənə. Elə bilib, çox rahatlaşdım. İstəyir bu ömrüm, sənsiz ol. Xanımın böyüklüyü, sənət sevməyi, sənətçiyə, sənətkara qiymət verməyi özünü sübut elədi, görsətdi ki, arxayın ol, əgər sən məndən duetə hazırlamışsansa, oxuyuruqsa, sən necə yazmışsan, elə də oxuyacaq. Göylərə biz uçaq, səninlə qovuşaq, tək olmalımsam, ümidim, xəyalım sənədir, yumanım, gəl, gəl. Ramal İsrafilov xalq artistinin efirdən görünən siması ilə həyatdakı xəsiyyətinin bir-birindən fərqli olmasının səbəblərini də açıqladı. Efirdən zəhmli görsənir, həyatda çox sevgi dolu idi. Efirdə də elə görsənməyinin səbəbini ona yaxın olan insanlar bilir ki, sənətin sevirdi, özün sevirdi, xanımlığın sevirdi. Deyirdilər ki, qorxurlar İlhamə xanımdan. Nə deyib, bu çatan hədiyə verir, belə eləyir. Yox, o xanım özünü sevirdir, mən sənətçiyə qiymət vermək lazımdır. İfaçı xalq artistinin evində çəkilişlər edən zaman keçirdiyi hissləri dilə gətirdi. Klip çəkilən zaman mən elə bilim, yardansa çıxacaq, inanın, yaxşı mənada ki, nə bilim, ev əşyalarında da İlhamə xanım üzün görürdüm. İnanın səmimiyyətmə ki, elə bilirdim ki, bu dəqiqə haradasa deyəcək, ey, mən vəfat etməmişəm özüm belə, ay Allah, qəribə belə hissiyyatlar gəlirdi. İfa olan musiqinin söz yazarı Ülviyə Alovlu da onun yazdığı şeirə bəstələnən musiqinin İlhamə Quliyeva və Ramalın ifa etməsindən məmnun olduğunu söylədi. Oxuyanda İlhamə xanım özü də vurğuladı ki, dedim, mən heç vaxt heç kimlə duet oxumamışam, həmişə, hər zaman hamı istəyib, amma səndən böyük məmnuniyyətlə oxuyacam, çünki sənin ürəyin var, sənin sənətin var. Mahnını dinləyən kimi bəyəndi, yəni təsadüf ola bilməzdi. Sözünü, musiqisini belə həzzlə bəyənib, elə həmin məmnuniyyətlə də studiyaya girdi. Klipin rejissoru Nail Naiboğlu, Ramalın və xalq artisti İlhamə Quliyevanın duetinə çəkilmiş Hədiyəm Olsun klipini sözün həqiqi mənasında onlara hədiyə edib. İllər keçəcək və nə vaxtsa arxivi
araşdıranda İlhama xanımın son ifası və rejissor Nail Nayiboğlu. Deməli, mən öz arxivimi yığıram, belə deyək. Özüm üçün tarix hazırlayıram ki, nə vaxtsa bu dünyada olmayanda işlərim qalsın. Ramal, bu təqdirə layiq addımın sənə uğur gətirməsi diləyi ilə sənlə olan söhbətimizi də elə burdaca yekunlaşdırırıq.